çaylara qarışdırır. Sizə yeni təmirdən çıxmış gözəl bir mənzili göstərirəm. Dəyərli izləyicilər, 10-cu mərtəbədir, bina 16-dır. Tibis prospektdə yeni tikili binadır. 3 otaq qanunu, 112 kvadratda sahəsi var. Bura hol hissəsidir. Burada planirovka belədir. 1 yataq otağı, 2 yataq otağı, 3-cü mətbəx və sonra zal otağıdır. Buyurun, bir dənə yataq otaqlarının genişliyinə baxaq. Yəni, rəng tonları, pərdə, abo, yerə vuran parakit həqiqətən çox zövqlüdür. Qapıları da çox qəşəng. Burada özəlliklərdən biri budur proyektdir ki, sanitar ayrıdır, hamam otağı ayrıdır. Tam konfortlu izləyicilərim üçün, yəni konfortunu düşünən insan üçün bu mənzil onun üçün də yəni. Qiymət də deyəcəm, qiymət də münasibdir. Bu da bir otaqdır, balkona çıxışı var, kombisi filan hamısı çəkilib. Bir dənə sizə xahiş edeyim, qardaşından görsətsin, o dekoru görürsünüz başlanğıc hissə, xol hissə. Öncə qəşəyə dekor vurublar, listurlarla. İsti poldur, yer hissəsi, döşənməsi və burada aboy, lepqalar aboyun içindədir. Aboy rəngi də adamın ürəyini açır. Gəldik, çatdıq mətbəxə. Kesin zəhmət olmasa, dəyərli xanımlar, sizə mətbəx otağını təqdim edeyim. Gördüyünüz kimi bütün lazımı şeylər, mətbəx mebel falan hamısı yığılıbdır. Sadəcə elektronikalar və mebelləri alıb gəlsəz, bu mənzildə yaşaya bilərsiniz. Bu da bizim gözəl zalımız, televizor arxası şipondan belə bir şipon materialından daraq çəkilib, qəşəyə bir vid verir. Pərdəsi, yer paraket, dəyərli izləyicilərə. Başqa nə sualınız olsa zəng eləyin telefon nömrəsinə. Qiyməti qeyd eləmişəm. Gəlin bu mənzilə baxın. Qəşəng bir mənzildir. Allah xeyir versin hər iki tərəfə. Sağ olun, var olun.